İran'dan gelen var der. O Tamerlan Bey, sizi salamlıyorum. İran'dan gelen var, gelsin zahmet olmasa. Tamerlan Bey, hoş gördük. Salam, hoş gördük. Gözünüz aydın. Çok çok sağ olun. Size haberim var. İşitirim sizi. Ben bildiğime göre ananızın ölüm haberini eşidip ama gelebilmemsiniz. Doğrudur. Ve siz hiç vakit ananızın mezarını ziyaret etmemsiniz. Ben diğer taleyle karışık saldım diyesen. Tamerlan Bey uşak vakti dünyaya gelenden sonra belə deyək, anasının böyrəyində problem olur. Anası dünyasını değişir ve o hiç vaxt anasının məzarını ziyaret eləmiyib. Çünkü ata Tamerlan Bey ana qohumlarından ayırıb aparır. Ve onun ana qohumları ilə əlaqələri kəsilir. Tamerlan Bey, neçə yaşınız var? 72. 72. Evet, doğru dedim. Evet. 72 ilden sonra... 1 ayda 72. 72. Ben size ilk önce ananızın mezarını göstermek istiyorum. İzleyin. Sen bir aysın, ben kara gece geldim. Gel derim, gel derim. Bu can seni sersebil ettim. Al derim, al derim, al derim. Sorsan bağım. Ben Mehmetov Azar, Əvəzoğlu. Tapıblı bizi, o büyük şeydi. Bir kenara koyun, insanlara bu həsrəti yaşatmayın, ne olar? Tamerlan Bey, dayınızın şəklini göstərim sizə. Baxın. Verin şəkli ekrana. Eynən dayınıza bənziyirsiniz deyə bilərəm. Ve sizin için gelen de var. Kim gelip? Beni eşidenler. Halanızın oğlu Azad buradadır. Studiyamızdadır. Buyur Azad, studiyaya. Keşke burada olsaydınız Tamerlan Bey, o sarılma anını izleyerdim. Ay Allah, ay Allah. Basmadın mı garip anne? Gel, gel, gel. Oh.
Cemaat her il anasının mezarı, sizin ananızın mezarını ziyaret edir. Her il o mezarı temizleyen, o mezarın üstünde güller ekken, bak bu şahsdır. Ora bak, oradadır. Eşidir sizi. Ben tanışabilirim. Gözlüyordum ki bir gün sizi aktaracak. Neçe ildi Tamerlan Bey'in hesretindeydiniz? 63 il. 63 ilden sonra al size Tamerlan Bey. Al bu oğudur. Beni eskidedir. Sadece gelebilmir. Ele istiyorum gelesiz ki Tamerlan Bey. Ele istiyorum sarılasınız ki öz yakınlarınıza. Güzel anne. Danışın, danışın. Ses verin uşağlar, ses reç soru. Ses eşidilmir. Özüm pisiz selir diyorsun Tamerlan Bey. Ses eşidilmir. Beli, beli danışın. Azat. Eşidir lan. Salam kardeş, salam. Sana kurban olun. Sağ ol, sağ ol. Sağlık olsun, görüşelim kardeş. Allah korusun, görüşelim. İnşallah. Gel yine, yüreğin ne vakit istiyor, gel yine. Altmış üç ildən sonra Tamerlan Bey yaxınlarına qovuşdu. Tamerlan Bey, xalaların sənə sarılmaq istəyib. Amma təəssüf edirəm ki, bugün onlar həyatda yoxdur. Amma ruhları şaddır, buna əminəm. Çünki siz bugün onları tapdınız. Bugün Azad Bey, xalanızın oğlu buradan sizi salamlayır. Bugün ilk dəfə ananızın məzarını ziyarət elədiniz. Allah sizə yaxınlarınızla görüşməkdən əvvəl vətəninizə, məmləkətinizə ayaq basmağı nəsib etsin. Tamerlan Bey, Azad Bey'i hatırladınız mı? Neçə il bundan önce ne vaxtsa 63 il evvel he görüş. Hatırladınız mı? Bəli, bəli. 63 il bu. 63 il, 63 il. Bir delədir. Tək mi yaşayırsınız? Başqaları var mı? Aileniz var mı? Ailem var. Bir oğlum var, bir kızım. Bir... Yanınızdasa onları da göstərin. Azad Bey de görsün. Bir sevinsin, bilsin ki tək değilsiniz. Yoldaşım da benimledi. Yoldaşım buradadır. Gelsin gelsin yoldaşınız otsun. Adı? Adı Ağla, ne? Ağla. Ağla Hanım Cihan. Ağla Hanım da ağlamış. Öpürük Ağla Hanım'ı. Salamlayırıq. Ağlamayın. O bile ağlıyor. Ağlamayın. Tercüme edin ona. Yanında tercüme edin. Allah bilsin ki biz neden danışırıq. Bitti artık hesret. Bitti. Telefon nömrənizi verəcəyik. Əlaqə saxlayıb danışıb ve sizi vətəndə gözləyirəm. Ümid edirəm ki görüşəcəyik. Allah qoysa. Telefonun Azadın telefonu verəcəyik sizə. Bizim əməkdaşlarımız verəcək. Alqışlayaq. 63 ildən sonra Tamerlan Bey öz yaxınlarına qovuşdu. Təəssüf edirəm Donetskdədir. Gələ bilmir. Amma çox şükür bugünə. Qovuşdurana şükür, Allahıma milyon kərə şükür ki, minlərlə insanın həyat hekayəsində imzam var, imzamız var. Və qeyd edeyim ki, Tamerlan Bey'in anası
Bizim büyük senetkarımız ruhu şad olsun. Şevket Ələkbərovanın bibisi kızı olubdu. Qovuşdurana şükür olsun. Var ol sən axtarıram. 14 il əmək çəkdiniz. 14 il minlərlə insanın həyatında imzanız var sizin. Alqışlayıram. 63 ildən sonra növbəti bir görüş və mənə deyirlər İrandan gəliblər bura. Gəlin görüm. İrandan qonağımız var. İrandan qonağımız var. Hoş geldiniz. Gəlin görüm. Hardan, hansı şəhərdən? İranın Parsabat şəhərindən, Ərdəbil rayonundan. Sizinlə sərhəddik. Aramızda fəqət bir Ərdəbil. Aras çayı. Cənubi Azərbaycan. Cənubi Azərbaycana salam olsun. Bu gözəl bayramda, sabah bayramımızdır. Təbrik edirəm sizləri. İranda hamı mənə baxır, Cənubi Azərbaycanda hamı mənə baxır, bilirəm. Çox-çox sənə baxır. Hamı səni çox istəyirlər. Sənin bu zəhmətinə görə çox yaxşı insansan. Dedin gedib xoş gedəmi görmədən qayıtmayacaq. Hətmən, Azərbaycan diyarından, Şəhriyarın nigarından, Səttarxanın viqarından sizə salam gətirmişəm. Ay, nə gözəl. Davam edin, davam edin. Savalanın ətəcindən, Əli Dayı şəhərindən, Mığanın bal pətəcindən sizə salam gətirmişəm. Siz otay butay bir Azərbaycandı. Əlbəttə bir Azərbaycan siz, var. 20 yanvarda sizin başınıza gələn hadisə bizi çox ağrıtdı, incitdi. Amma indi sevinin, 44 günlük müharibədə şükür Azərbaycan Allah. Bayrağı Qarabağ torpağında dalğalanır. Qüdrətli ordumuz, qüdrətli dövlətimiz, qüdrətli prezidentimiz var və şükür biz Allah. Azərbaycanlılar olaraq fəxr edirik ölkəmiz, millətimiz və qüdrətli sərkərdəmiz, prezidentimizlə. Qürur duyuruq. Hər bir Azərbaycanlı, hər bir Azərbaycanlı, dünyanın istənilən bir ölkəsində yaşayan Azərbaycanlı, Azərbaycanlılar öz milləti ilə, özünün qüdrətli sərkərdəsi ilə fəxr etməlidir. Çünki biz artıq bütöv Azərbaycanım. Qarabağda Azərbaycan bayrağı dalğalanır və mənə yenə də çiçək gətirənlər var. Nə yaxşı gəldin. Bir də sözüm var. Şöyle, təşəkkür edeyim. Bir dəqiqə. Xoş gəldim, xəmməsin bu verilişinizin 14 yaşı təbrik edirəm. Hələ davam edirik, həftənin sonuna qədər sən axtarım, davam edirik. 24 il, 34 il, 44 il qeyd edəsiniz. Bir qadın kimi sizə hər zaman belə gözəl, təravətli qalmanızı arzulayıram. Sevilərsiniz, sevəsiniz və bir anda kimi sizə arzum odur ki, üç balanızı Allah qorusun, ayaqlarına daş dəyməsin. Onların uğurlarını səslər ucularından gəlsin. Amin. Biz də sizi eşidək, sevinir. Amin, çox təşəkkür edirəm. Hələ buradasan da. Adın xoş qədəmdir, özün xoş qədəm. Allah xəlq edibdir səni xoş qədəm. Sən göylər mələci, mən bir bəndəyəm. Həmişə gəlirsən, sən bizlərə qonaq. İzni ver, gəlmişik biz sizə qonaq. Ay, sabah qaldığımız yerdən davam edəcəyik. Sizi öpürəm, bağrıma basıram. Sabah qaldığımız yerdən davam etmək ümidi ilə Allaha əmanət olun.